Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Yerikir AM saytı iddia edir ki, 10 noyabr 2020-ci ildə Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış razılaşmanın mətnində dəyişiklik edilib. Jamaz Info xəbər verir ki, sayt bu dəyişikliyin Ermənistan hökumətinin rəsmi səhifəsində edildiyini də qeyd edib. Həmin məlumatda deyilir ki, əsas dəyişiklik Laçın dəhlizi ilə bağlı bənddə aparılıb. İddiaya görə həmin sənəddə dəhlizlə bağlı eninə sözünü uzununa sözü ilə əvəz ediblər. Qeyd edək ki, erməni tərəfinin eninə və ya uzununa sözlərinin dəyişdirilməsi ilə bağlı iddiaları başa düşülən deyil. Çünki əsas sənəddə Laçın dəhlizinə alternativ yolun çəkilməsi qeyd olunub ki, bunun üçün 3 il nəzərdə tutulurdu. Lakin Azərbaycan tərəfi prosesi 1 ilə yekunlaşdırıb və yolu istifadəyə verib. Məhz bu mətndə yolun uzunluğundan bəhs olunub. Amma yolun eni ilə bağlı 3 kilometrli məsafədə sənəddə var. Sadəcə erməni tərəfinin bu qaydaları və razılaşmaları səbəbindən həmin hissə də Azərbaycan ordusunun nəzarəti altındadır. Azərbaycanın Laçın yolunu zorla açmaqla təhdid etdikdən sonra ərazidən qaçaraq rüsvay olan səlibsizlər erməni dəstəsi yenə diqqət mərkəzinə gəlib. Publikas xəbər verir ki, bu barədə erməni şivlərində materiallar dərc olunub. Belə ki, erməni fərariləri ötən gün Kornizordan Qorunxur kəndinə qaçıblar. Yerli sakinlərin fikrincə səlibsizlərin kənddə olması Azərbaycana qəzəbləndirə və hansı addımların atılmasına səbəb ola bilər. Sakinlər iddia edirlər ki, onlar tezliklə kəndi tərk etməsələr, əks halda Azərbaycan ordusu tədbirlər görəcək. Qeyd edək ki, 44 günlük müharibənin iştirakçıları səlibsizlər dəstəsi Paşinyan hökumətinə Laçın yolunu açmaq üçün vaxt qoymuşdu. Erməni fərarilər vaxt tamam olduqdan sonra ərazidən qaçmışdılar. Separatçılar Moskva danışıqlarını necə pozublar? Kommersant təfərrüatları yazıb. Rusiyanın məşhur kommersant qəzeti Moskva, Bakı və İravan arasında Laçın dəhlizinin açılması məsələsi ilə bağlı rəsmi danışıqların təfərrüatlarını təqdim edib. Jamaz Info xəbər verir ki, qəzet bu zaman Kremldəki etibarlı mənbəsinə istinad edib. Kommersant yazır ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov həm Azərbaycan, həm də Qarabağ ermənilərin tərəfindən ilkin olaraq razılaşdırılan variant təklif edib. Lavrovun təklifinin mahiyyəti ondan ibarət idi ki, əvvəlcə Ağdamdan keçən yol açılmalı və lazımi humanitar yüklərin Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəsilə çatdırılmasına başlanmalıdır. Moskvanın təklifinə əsasən, Ağdamdan nəqliyyatın hərəkətinə başlayandan düz bir gün sonra Laçın dəhlizi ilə də nəqliyyatın hərəkəti bərpa olunacaqdı. Bu versiya yüksək səviyyədə hazırlanmışdı. Lakin mənbə bildirib ki, Xankəndi ermənilərə bundan sonra şərt irəli sürüb ki, Laçın 24 saatdan sonra deyil, dərhal Ağdam yolu ilə paralel açılsın. Daha sonra ermənilər bəyan edib ki, Azərbaycan məhsulları Ağdamdan gətirilməməlidir. Bu azmış kimi ermənilər Vaqif Xaçaturyanı dərhal azad olunmasını istəyiblər və bunu tələb etməyə başlayıblar. Bunun ardınca qalmaqal yaranıb, nəticədə heç bir kompromis əldə olunmadı. Ermənistan Baş Naziri Nikol Paşinyanla separatçıların lideri Arayik Artunyan arasında münasibətlər gərginləşib. Türkistan Az xəbər verir ki, bu barədə erməni çivi yazıb. Belə ki, Artunyanın son müsahibələrində etdiyi çıxışlar Paşinyanın xoşuna gəlməyib. Bu səbəbdən tərəflər arasında mübahisə yaşanıb. Qeyd olunur ki, Artunyan oturaq aksiyadan sonra istefaya getməsi ilə bağlı Nikol Paşinyanla aralarındakı gizli razılaşmanı pozub. İndi isə İrəvanda separatçıların liderinin zor tətbiq etməklə qondarma hakimiyyətdən uzaqlaşdırılması variantı nəzərdən keçilir. Bunun qondarma parlament və ya çevriliş vasitəsilə həyata keçirilməsi planlaşdırılır. Arayikin yerinə separatçıların keçmiş müdafiə naziri Samvel Babayanın gətiriləcəyi ehtimal olunur. Ukrayna Xarici İşlər Nazirliyi Zelenski heç vaxt Putinlə danışıqlar masasına əyləşməyəcək. Kiyev yalnız Rusiya qoşunlarının Ukrayna ərazisindən çıxarılması halında Moskva ilə danışıqlara hazırdır. Türkistan Az xəbər verir ki, bu barədə Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba danışıb. Diplomatın fikrincə məqsədə müharibə və diplomatiyanın kombinasiyası ilə nail olmaq olar. Ukraynalı generallar Rusiya qüvvələrini geri çəkməyə sövq etməlidir. Xarici İşlər Nazirliyi isə imkan daxilində dialoqu nəzərdən keçirir, deyə Kuleba bildirib. Ukraynanın əks hücumu uğursuz olarsa, 2023-cü ilin sonuna qədər Rusiya ilə danışıqlara dair suala cavab olaraq, Kuleba dolayı yolla öhdəliyin başqa diplomatik yollarında olduğunu dilə gətirib. Ancaq bizə aydındır ki, heç vaxt Putin və Zelenskini bir masa arxasında görməyəcək, deyə Ukrayna Xarici İşlər Nazirinin rəhbəri vurğulayıb.
Rusiyada partlayışlar daha tez-tez baş verəcək və belə hadisələrin nəticəsi də olacaq. Report xəbər verir ki, bunu Ukrayna Prezident Ofisinin müşaviri Mikhail Podolyak xarici kivə müsahibəsində deyib. O bildirib ki, Ukrayna kəşfiyyatının Rusiyada kifayət qədər effektiv şəbəkəsi mövcuddur. Ukraynanın başqa ölkənin ərazisində döyüşmədiyini vurgulayan Mikhail Podolyakın sözlərinə görə, Rusiya özü-özünü məhv edəcək. Qeyd edək ki, son vaxtlar Rusiyanın müxtəlif şəhərlərində, o cümlədən paytaxt Moskvada yanğın və partlayışlar baş verib. ABŞ Dövlət Departamentinin mətbuat katibi Matthew Miller Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması prosesində Moskvanın və Ankaranın rolu barədə maraqlı eyhamlar vurub. Yeni müsavat yadı salır ki, Matthew Miller ənnəvi briefingdə Turan agentliyinin sualını cavabında bildirib. Biz həmin ölkələrlə birbaşa əlaqə saxlamışıq. Xüsusi elçi Louis Bono keçən həftə bölgəyə səfər edib və tərəflərlə birbaşa əlaqə saxlayıb. Hesab edirik ki, bu məsələnin tərəfi olmayan digər ölkələrin hər hansı şərhinə baxmayaraq, sülh razılaşması əldə edilə bilər və buna nail olmaq üçün tərəflərlə işləməyə davam edəcək, deyə o söyləyib. Turan agentliyinin müxbiri həmçinin Matthew Miller'dən dövlət katibi Blinken'in Türkiyəli həmkarına ötən şənbə günü zəng etdikdən sonra Türkiyənin sülh prosesindəki hazırkı rolu barədə soruşub. Mən bu barədə ətraflı danışmaq istəmirəm. Bu, özəl diplomatik söhbətdir. Lakin biz inanırıq ki, Türkiyə digər məsələlərdə olduğu kimi bu məsələlərdə də məhsuldar rol oynaya bilər, Miller deyib. Millerin Türkiyə barədə dedikləri ilginc və perspektivlidir. Onun sözlərinə görə Ankara, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılmasında daha məhsuldar rol oynaya bilər. Əslində, Rusiyanın rolunu açıq ignor edir və bu məsələ iki dövlətə aiddir deməklə, Rusiya barədə danışmaq istəmədiyini ifadə edib. Konkret deyilsə, ABŞ prosesdə artıq Moskvanın hər hansı rolunu qəbul etmək istəmir. Prosesdə Rusiyanı ignor etməklə eyni anda Türkiyə barədə deyilmiş bu sözlər əslində Ankaranı daha fəal diplomatiya yürütməyə çağırış kimi qəbul edilməlidir. Bu ayın sonu isə Putinin Türkiyəyə səfəri və Erdoğanla görüşü nəzərdə tutulur. Liderlər əsasən taxıl anlaşmasını müzakirə edəcəklər. Lakin masada Cənubi Qafqazın da olması istisna deyil. Eyni zamanda xatırlatmaq lazımdır ki, Erdoğan NATO-nun son samitində Qarabağın yuxarı ərazilərdə yerləşən Rus hərbçilərinin gedəcəyi tarixi xatırlatmışdı və bu məsələnin də prezidentlər səviyyəsində müzakirəsi mümkündür. Bununla yanaşı Vaşinqtonun Bakı-İrəvan mövzusunda açıq şəkildə Ankaranı vasitəsi kimi dəstəkləməsi göstərir ki, indi Türkiyə daha sürətli addımlar ata, Moskva qarşısında şərtlər irəli sürə bilər. Ümumiyyətlə, Türkiyənin masada olması vacibdir. Nə Moskva, nə Vaşinqton, nə də Brüssel danışıqlarında Ankara iştirakçısı olmayıb. İndi isə Türk platforması yaradıla, Prezident Əliyevlə Erməni Başnazir Paşinyanın İstanbulda iki tərəfli yaxud Erdoğanın iştirakı ilə üç tərəfli görüşləri keçirilə bilər. ABŞ və Avropa İttifaqı bu platformanda özlərinin masasının davamı kimi dəstəkləsələr, o zaman Moskvanın uğursuz vasitəçilik səyləri daha da lazımsız olacaq.